Quranda belə buyurulur: Əgər sədaqələri açıq versəniz, bu yaxşıdır. Amma onları gizlədib yoxsullara versəniz, bu sizin üçün daha xeyirlidir. Əllamə Təbətəbai bu ayə haqqında Əl-Mizan təfsirində qeyd edir. Ayə göstərir ki, sədaqənin aşkar edilməsi öz-özlüyündə pis deyil. Lakin insan nəfsinin riya və şöhrətə meyli olduğuna görə gizli sədaqə daha çox ixlası qoruyur. Əllamə Təbətəbai deyir ki, Quranda daha xeyirlidir ifadəsi istifadə olunub. Bu isə göstərir ki, açıq sədaqə caizdir, amma gizlisi mənəvi cəhətdən daha safdır. Çünki insanın qəlbi ən çox görünmək istəyi ilə imtahan olunur. Mallarını gecə və gündüz, gizli və açıq şəkildə infaq edənlər üçün Rəbbinin yanında mükafat vardır. Bu ayə göstərir ki, mömin insan yaxşılıq etmək üçün vaxt və şərait seçmir. Lakin onun qəlbi ixlası qorumaq üçün gizli əmələ daha çox meyl edir. Ayətullah Behçət ağa deyirdi ki, yaxşılıq etdiyin insanın qəlbini sındırmaqdan qorx. Çünki bəzən bir insanın izzəti 1000 sədaqədən daha qiymətlidir. Yəni kasıb bir fərdin üzünü çəkib paylaşmaq bəzən onu alçaltmaq kimi hiss etdirə bilər və insan kömək aldığı üçün yox, acındırıldığı üçün utana bilər. Buna görə də bir çox arif alimlər yaxşılığın gizli edilməsini üstün tutublar. Ayətullah Behçət ağa deyirdi ki, əgər yaxşılıq etdiyin insan sənin kim olduğunu bilmirsə, o yaxşılıq daha təmiz qalır. Bəzən insan sədaqə verdiyini göstərməklə, danışmaqla və yaxud da nümayiş etdirməklə sədaqəni minnətə çevirir. Şəhid Mürtəza Mütəhhəri ixlas və riya mövzusunda çıxışlarında belə deyir: Riyanın ən təhlükəlisi o deyil ki, insan başqaları üçün ibadət edir. Ən təhlükəlisi odur ki, insan özünü aldadır və düşünür ki, Allah üçün edir. Qum şəhərində illərlə bəzi kasıb ailələrə naməlum bir şəxs gecələr pul və ərzaq qoyurdu. Sonradan məlum olur ki, bunu edən Behçət ağa imiş. Onun tələbələri deyir ki, Behçət ağa sədaqəni gizlətməkdə o qədər həssas idi ki, kimsə bilməsin deyə gecə vaxtı verirdi. Ayətullah Behçət ağa deyirdi ki, əgər insanın qəlbi insanların baxışını hiss edərsə, ixlasın yarısı gedər. Şəhid Mürtəza Mütəhhəri bir mühazirəsində belə deyir: İnsan sədaqə verdikdən sonra onu danışırsa, bu sədaqə artıq Allahla onun arasında qalan bir sir deyil. Əllamə Təbətəbai deyirdi ki, əgər yaxşılıq etdikdən sonra qəlbində böyüklük hiss etdin, bil ki, nəfsin sədaqədən payını alır.